إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم. Sual verip ki kardeş Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Aleyküm Selam ve Rahmetullahi ve Berekatuhu. Ferman kardeşim, Allah sana bereket versin, Allah size de bereket versin. Dəvətdə əsas nədir ki, dəvətinə icabət olunsun. Dəvətdə əsas odur ki, peyğəmbərlərin yolu ilə getmək dəvətdə. Ən birinci də ixlaslı olmaq və sonra elmli olmaq, dəvət etdiyin şeyi bilmək və sonra dəvət etdiyinin halını bilmək ki, onu necə dəvət etməlisən və sonra hər kəsə, yəni özünə uyğun olan üslubda dəvət etmək, yumuşaq olmaq. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Məkənnə linu fi şeyin illə zənə və mənuz yəmin şeyin illə şənə." Yumuşaqlıq nəydə olarsa, onu bəziyər və nəydən çıxarlarsa, onu pisliyər. Yəni, insan ən birinci, ən mühüm şeyi ixlaslı olmasıdır. Və bil ki, Allah subhanahu wa ta'ala mükafatı və əzri nəticənin üzərinə qoymuyub. Allah subhanahu ta'ala mükafatı səbəblərin üzərində qurub. Sən dəvət elə Allah rızası üçün, Allahın yoluna. İnsanlar səndən qəbul etsə də, etməsə də, Allah subhanahu wa ta'ala səndən onun savabını, onun əzrini sənə yazacaq və səndən o əməlini qəbul eləyəcək, əgər ixlaslısansa. Necə ki, hədislərdə gəlib ki, hədislə varid olub ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, mənə ümmətlər göstərildi, mən elə Peyğəmbər gördüm ki, ondan bir nəfər var idi, elə Peyğəmbər gördüm ki, iki nəfər var idi, elə Peyğəmbər gördüm ki, üçdən doqquza qədər var idi, elə Peyğəmbər gördüm ki, ondan heç bir şəxs yox idi. Peyğəmbər Allahın yoluna dəvət eləmişdi, yəni hidayət vermək Allahın əlindədir, sən düzgün səbəblərdən yapış, düzgün dəvət elə, elmlə, ixlasla dəvət elə və dəvət etdiyin şəxslərə dua et ki, Allah subhanahu wa ta'ala onlara hidayət etsin.